Qabaqcadan planlaşdırılmış gələcək Azərbaycan Partiyasının Fərvanlar meydanındakı elan etdiyi miting Bakı mediyası icazə verməmişdi və gələcək Azərbaycan Partiyası da həmin o aksiyanı icazəsi keçirmək haqqında qərarında qəti idi. Çünki Azərbaycan Konstitusiyasında da məlumdur ki, icazə anlayışı yoxdur. Sadəcə öncədən, 5 gün öncədən xəbərdarlıq etmək anlayışı var. Bu da Konstitusiyada çox açıq aydın görsənir. Biz də konstitusiya hüququmuzdan istifadə edərək gələcək Azərbaycan Partiyasının fəalları olaraq Fərvanlar meydanında növbədən kənar seçkilərə etiraz əlaməti olaraq öz etiraz aksiyamızı keçirdik. Partiya fəallarının, aktivistlərinin iştirakı ilə baş tutan aksiyada, aksiyanı biz bilirsə baş tutmuş hesab edirik. Çünki şüarlarımız səsləndirilib, ictimai diqqət bu aksiyaya yönəlibdir və bu cəhətdən də aksiyanı baş tutmuş hesab edirik. Aksiyada zamanı, media nümayəndələrinin gözü qarşısında partiya fəalları həbs edilməsə də, aksiya bitdikdən sonra evə gedən zaman, dağılışan zaman mülki geyimli polislər, daha doğrusu mülki geyimli şəxslər partiya üzvlərimizi, partiya fəallarımızı uğurlayıb, sonradan da gətirib bu 9-cu polis bölməsində veriblər. Bəziləri, məndə olan məlumata görə 9-da, bəziləri isə 39-cu polis bölməsindədir. Və hal-hazırda mənim hüquq müdafiəçilərinə də məlumat vermişəm, Davilla Cəfərovuna da məlumat vermişəm. Hüquq müdafiəçilərinin verdiyi məlumata əsasən yaxın saatlarda xəbərdarlıq edib buraxacaqlar. Amma indi aldadıcı informasiya da təbii ki ola bilər, onları da aldada bilərlər, hüquq müdafiəçilərini da aldada bilərlər. Hal-hazırda ümumilikdə aksiya sonrası 10 partiya funksiyonu saxlandı, onlardan hal-hazırda 4-ü 39-cu polis bölməsindədir. Necə? 13 partiya üzvü saxlanılıbdır. 3-ü də sonradan görünür saxlanılıb, o informasiya mənə gəlib çatmayıb. Onlardan 4-ü hal-hazırda bu 9-cu bölmədədir. 39-da da var, Səbəlirvan polis idarəsində də var. Bu qədər. Yəni, saxlanma şəraitləri necədir? Yəni, fiziki nəsə görüblərmi? İçəridən onların telefonu polis bölməsinə gəldikləri andan və idarəyə çatdıqları andan telefonları əllərindən alınır. Və içəri ilə hər hansısa bir bağlantımız, hər hansısa bir əlaqəmiz yoxdur. Və bu barədə suala dəqiq cavab verə bilmərəm. Onlar yalnız çıxdıqdan sonra içəridəki rəftarla bağlı, təzyiq olub-olmaması ilə bağlı, fiziki zorakılığın olub-olmaması ilə bağlı biz, necə deyərdim, bu suala onlardan informasiya aldıqdan sonra cavab verə bilərik. Vəkillərlə nə danışılıbdır, hər ehtimala vəkillər də indi buraya gəlirlər. Gələşərsə, hüquqi yardım da göstəriləcək. Ağaşı, bə aksiyalar davamlı olacaq? 100% aksiyalar davamlı olacaqdır. Prezident seçkilərinə qədər, 11 aprelə qədər biz bu tip aksiyalarda maraqlıyıq. Biz sanksiyalaşdırılmış, yəni medianın təyin etdiyi şüarlarla, medianın təyin etdiyi yerdə aksiyaların əleyhinəyik və hesab edirik ki, bu Azərbaycan hökumətinə beynəlxalq təzyiqlərin yumuşalmasına gətirib çıxara bilər. Necə ki, Avropa Parlamentinin deputatları, səfirləri üzr istəyirəm. Azərbaycan iləndə ölkə rəhbərliyi açıq şəkildə məsul stadionda keçirilən aksiyaları Azərbaycanda sərbəst toplaşmaq azadlığının nümayişi kimi təqdim etdi onlara. Və biz göstərmək istəyirik ki, Azərbaycan müxalifəti təkcə məsulda yığışan insanlardan ibarət deyil və Azərbaycanda da Azərbaycan ölkə rəhbərliyinin, siyasi hakimiyyətin və şəxsən prezidentin dediyi kimi sərbəst toplaşmaq azadlığına əməl edilmir. Və bizim aksiyamızın mahiyyəti budur. Orada biz say çox göstərmək yox, yəni fərqi yoxdur. 3 nəfərli, 5 nəfərli, 100 nəfərli. Əsas odur ki, biz nümayiş etdirmək istəyirik ki, Azərbaycanda sərbəst toplaşma azadlığına əməl edilmir. Və biz eyni zamanda ölkədə 11 aprelə saxtakarlığa hazırlaşılan seçkilərə öz etirazımızı bəri başdan bildiririk və seçkilərin nəticəsində öz aksiyalarımızdan şübhə altına aldığımızı bəyan edirik.